Media nümayəndələrinin Naxçıvandakı sanator kurort mərkəzlərinə səfəri davam edir. Bugün jurnalistlər Darıdağ Arsenli su müalicəxanasında bərpa müalicə işləri ilə tanış olublar. Daha ətraflı Naxçıvana eyzam olunmuş əməkdaşımız Ruslan Həsənov bizimlə birbaşa bağlantıda məlumat verəcək. Salam Ruslan, buyur, söz səndədir. Salam sizi və tamaşaçılarımızı Naxçıvandan Darıdağ Arsenli su müalicə xanasından salamlayırıq. Artıq iki gündür Naxçıvandayıq və Naxçıvanda olduğumuz müddətdə biz Naxçıvan Diagnostika Mərkəzində və eyni zamanda Duzdağ Fizioterapiya Mərkəzində o müalicə prosedurları ilə yaxından tanış olduq. Hansı ki, burada müalicə keçənlərin əksəriyyəti Dövlət Sosial Müdafiə Fondunun xətti ilə bura gəliblər və Sosial Xidmətlər Agentliyinin təşkil etdiyi dövlət proqramı çərçivəsində müalicə alan şəxslərdir. Və ümumilikdə bu müalicə kursunda 50-dən yuxarı imtiyazlı şəxslər və eyni zamanda 50-liyi olan şəxslər Naxçıvandakı kurort sanatoriya mərkəzlərinin o fəaliyyətindən, müalicə prosedurlarından faydalanırlar və onların əksəriyyəti qazilər, şəhid ailələri və 50-liyi olan şəxslərdir. Hazırda da qeyd etdiyim kimi biz Naxçıvanda Darıdağ Arsenli su müalicə xanasındayıq və gördüyünüz kimi burada bizim şəhid anamız var və müalicə mərkəzinin eyni zamanda direktorudur. Biz daha ətraflı təəssüratları və buradakı müalicə prosedurlarını yaxşı olar ki, onların özündən soruşaq. Özünüzü təqdim edeyim. Mən Mətli Arzuman, Darıdağ Arsenli su müalicə xanasının direktoruyam. Gəlməkləri, şəhid ailələri, qazilər, ərlərin gəlməkləri bizim üçün çox xoş təsirlər bəxş edir. Yəni, yaxşı onlar var, biz hər zaman onları xidmət etməyə hazırıq, hər zaman da olacaq və söz verir ki, hər zaman onların qulluğunda dayanacaq. Və artıq 10 günə yaxın bir müddətdir ki, burada müalicə alır şəxslərimiz, pasiyentlərimiz və əsasən, bax, müalicə prosedurları necə gedir və kurs neçə gün təşkil olunmalıdır onlar üçün? 10 gün təşkil olunub kurs. Müalicə demək olar ki, yaxşıdır, hər şey qaydasındadır. 10 gün ərzində demək olar ki, 3 günləri qalıb. Və Sosial Xidmətlər Agentliyi tərəfindən sizə neçə nəfər şəxs üçün təxminən yollayış verilib? Hal-hazırda bu gəliş 24 nəfərdir, 24 nəfərdən ibarətdir, amma opşi 200 nəfərə yaxın. Anam, öz sizi təqdim edeyim. Mən Bəkirova Ziniyyət, Bəkirov Daşqının, Şəhid Bəkirov Daşqının anasıyam. Mən Qudarıdağa 102-ci ildir gəlirəm, Duzdağa da gəlmişəm, çox müalicənin çox gözəl effekti var, çox yaxşı təsiri var. Allah razı olsun buradakı bizə xidmət edənlərdən, çox razıyıq. Bazıda özünüz necə hiss edirsiniz müalicədən sonra? Müalicədən sonra çox əla, hiss edirik bu oynaqlarımız yaxşılaşır, şükür Allaha. Müalicəmiz yaxşıdır, Allah razı olsun bizə xidmət edənlərin. Təşəkkür edirik, sizə bol şəfalar diləyirik. Siz özünüzü təqdim edin. Bəkirov Seyfəddin Seyfoğlu, Bəkirov Taşqın atası. Çox gözəldir, hər şey gözəldir. Malicənin də çox gözəl effekti var. Sizin şikayətlərinizdən də ibarət idi? İşte oyna ağırlar, yaşlı adamın səhvdir, nədən şikayətlər. İndi gümrahsız mı malicədən sonra? İndi çox gümrahlı. Allah kömək olsun, Allah devlətimizdən razı olsun. Təşəkkür edirik, sizə bol şəfalar diləyirik. Bəli, bizim təqdim edəcəklərimiz bunlar idi və biz dünən saatlarında qeyd etdiyimiz kimi Duzdağ Fizioterapiya Mərkəzində olduq və növbəti buraxılışda daha ətraflı, geniş şəkildə həmin video materialları da tamaşaçılarımızın diqqətinə çatdırmağa çalışacağıq. Bizdən bu qədər. Buyurun, söz sizdədir. Çox sağ ol Ruslan, ətraflı məlumata görə. Hörmətli tamaşaçılar, qeyd edək ki, bizimlə birbaşa bağlantıda əməkdaşımız Ruslan Həsənov idi.